bizim oxuduğumuz vaxtlarda belə bir konfranslar, belə bir tədbirlər olmurdu. Əgər ki təhsil alırsınızsa, əminəm ki məndən də uğurlu olacaq. Yarıda qoymamalıyıq. Axıra kimi getməliyik. Ən böyük əngəl sizin özünüz özünüzə bacara bilməyəcəyinizi deməlisiniz. İnsan səhv eləyə eləyə özünü inkişaf elətdirir. Bu bir mənalıdır. Qardaş mənə 10 milyonluq bir layihə qoydu qabağıma ki, qardaş mən bunu dedim, nə etmək istəyirsən? Dedi, market açmaq istəyirəm. İlk addım bizi həm neqativə sala bilər, həm yüksəlişə artıra bilər. Və həmin adam hansı ki dostun, yaxının dedi, əşi, mənim neyimə lazım deyə kurs ne, mən nəyə deyəcəm? O həmin o svetofordan keçəndə ona deyərsən ki, vaxtında bu tədbirə gəlmək lazım. Yəni gələcəyim həqiqətən sizin kimi olmağımı çox-çox istəyirəm. Sizə bu imkanı verən ananızı, atanızı əsla unutmamalısınız. Baş sponsor Inline AS su filtri mərkəzi. Qardaş, bu nə əziyyətli çəkirsən? Nə vaxta qədər evə su daşıyacaqsan? Biz necə eləyim, qardaş? Problemin həlli buradadır. Gəl mənlə. Black Diamond ilə suyunuzu evinizdə özünüz istehsal edin. Həm su daşımağa son qoyun, həm də keyfiyyətindən tam əmin olun. Azərbaycan Memarlıq və İnşaat Universitetinin Tələbə Gənclər Təşkilatı olaraq hər kəsi salamlayırıq. Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqı, Azərbaycan Gənclər Fondu, Çətir Proqramı və Motivator Azərbaycan layihəsinin birgə təşkilatçı ilə keçirilən Motivasiya Marafonunda hər kəsi salamlayırıq. Tədbirin açılışından öncə zəhmət olunsa hər kəs ayağa qalxsın. Azərbaycan Respublikasının dövlət himni səslənir. Zəhmət olmasa əyləşməyək. Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda canından keçən şəhidlərimizi bir dəqiqə sükutla yad eləyək. Allah rəhmət eləsin. İndi isə sözü tədbirin moderatoru Ülvi Quluzadiyə verirəm. Hər vaxtınız xeyir olsun, əziz tələbələr, əziz qonaqlarımız. İlk öncə burada iştirak etdikləri üçün tədbirinizin qonaqlarına öz təşəkkürlərimi bildirmək istəyirəm. Cəlal bəyə, Rüfət bəyə və Sakit bəyə. Bugün biz burada əksər təlimlərdən fərqli olaraq həqiqətən iş dünyasının içində olan, biznesin içində olan insanlarla bir aradayıq. Real keyslər əsasında bugün bizlər bir sıra məlumatlara gələnəcəyik. Tədbirdən öncə bildirim ki, kimin nə sualı varsa, tədbir əsnasında olsa hazırlasın və tədbirin artıq ikinci hissəsində sual-cavab olacaq. Ümumi olaraq 3 sual mən yönləndirəcəm spikerlərimizə. O 3 sualdan yola çıxaraq artıq bizim, belə deyək, söhbətimiz başlayacaq.
Mən keçid etmədən öncə çıxışçılarımıza Motivator Azərbaycan layihəsinin qısa bir video çarxını təqdim etmək istəyirəm. Keçid edək video çarxı. Motivator Azərbaycan ölkənin ilk qlobal motivasiya layihəsidir. Layihənin məqsədi müxtəlif sahələrdən olan uğur qazanmış şəxslərin uğur hekayələrini... Mənə deyirdi ki, yaxşı oxu ki, yaxşı bir şirkətdə işləyəsən, amma digər deyir ki, yox, yaxşı oxu ki, yaxşı şirkətin olsun. İş prinsiplərini... Qonaq və yaxud da aparıcı səhvə nə isə düz demədi, xoşa gəlməz bir ifadə efirə getdisə, bu düyməyə basırıq və o hissə kəsilir. Və əsas uğurlarının sirlərini izləyicilərə çox asan və anlaşılan dildə çatdırmaqdır. 30 il bundan qabaq kağız daşımaqla məşğul olacaq. Bizim şirkətdə ali təhsil biz tələb etmirik. Fəaliyyətdə olduğumuz müddətdə 114 veriliş, 52 promo çarx, 15 uğur hekayəsi videosu və çoxsaylı animasiyalar çəkilib izləyicilərə təqdim olunmuşdu. Məktəblərdə, universitetlərdə həmişə deyirdim ki, qayıdınız evə, əgər anaovuzu görsəz, öpsə onu, əgər atavuzu görsəz, deyirsiniz ki, papa, mən səni sevirəm, sonra gec olacaq. Bundan əlavə, Motivator Media Mərkəzinin təşkilatçılığı və media dəstəyi ilə para judo üzrə dünya çempionatı, müxtəlif konferanslar, xeyriyyə aksiyaları və tədbirlər təşkil olunmaqdadır. Ümumilikdə hazırlanan videolara 10 milyondan artıq baxış olub. Sən mütləq iş tapıb işləməlisən, evə pul gətirmək kişisən, necə yəni? Keyfiyyətli və yalnız faydalı kontent. Bir-birindən maraqlı qonaqlar və idmanımıza dəstək, rezidentlərin tövsiyə və məsləhətləri. Bunlar hamısı yalnız bir ünvanda. Motivator Azərbaycan, uğurlu gələcəyə doğru. Motivatorla iş həyatına bir addım öndən başla. Dostlar, videonu izlədik. Bizim vaxtımız, belə deyək, qısadır, çox vaxtımız yoxdur. Biz ona görə produktiv yararlanmalıyıq bu həmin vaxtdan. Mən bir növbəti videonu sizlərə təqdim etmək istəyirəm. Bugün qonaqlarımızdan biri Cəlal Kəngərlidir. Ölkə üzrə tanınmış biznesmen, Kəngərli Media, Kəngərli Bakı və Kəngərli Entco şirkətlərinin rəhbəri. Mən istərdim videoya keçid edək və daha sonra sözü verim Cəlal bəyə. Salam dostlar, Motivator layihəsində Azərbaycanda öz sözünü deyən və öz sahəsində həqiqətən çox böyük uğur qazanan Cəlal Kəngərlidən söhbət gedəcək. Birincisi, sizə öz minnətdarlığımı bildirirəm ki, məni seçmişsiniz, birinci verilişinizə dəvət eləmişsiniz, çox şad oldum. Deyim ki, ayağım yüngüldür. Baxan insanlar sizdən mütləq ki, ağıllı insanlar fayda götürürlər. Praktikan çoxaldıqca hər bir şeydə istər-istəməz həyatın dəyişir sənə. Videonu izlədik. Mən sözü vermək istəyirəm Cəlal bəyə. O artıq söz Cəlal bəyindir. Öz haqqında məlumatı daha ətraflı sizlərə çatdıracaq. Hər kəsi salamlayıram. Təşkilatçılara öz minnətdarlığımı bildirirəm. Sizə öz minnətdarlığımı bildirirəm ki, bu günləri buradasınız. Bu günləri mən sizə oxuduğumuz kitablardan, motivasiyalı sözlər, hər kəsə bəlli olan pafoslu sözlərlə nələrsə danışmayacağım. Başımıza gələn real hadisələr əsasında balaca bir xülasə eləyəcəm. Hansı ki, çətin bir vəziyyəti, biznesdə olan çətin bir vəziyyəti öz xeyrimizə doğru dəyişmişdik. Pandemiya dövrüydü. Həqiqətən hər şey çox çətin idi. Həm sağlamlığımız, həm biznes, həm ümumiyyətlə, evdən bayra çıxmama məsələləri. Biz bir analiz apardıq, çalışırdıq ki, evdə olsaq da müəyyən dərəcədə şirkətin işçilərinə öz dəstəyimizi göstərək. Yəqin ki,
şirkətimizin əməkdaşlarından buradadır. Yalan danışmağa qoymazlar. Balaca bir analiz elədik. Çünki bəlli deyildi ki, bu bir il davam eləyəcək, beş ay davam eləyəcək. Bu situasiyanı belə saxlamaq olmazdı. Buradan necəsə çıxmaq lazım idi. Mən nəinki həmin günü olan vəziyyəti analiz elədim. Ümumiyyətlə, işlədiyim 10 il ərzində kimlərlə işləmişəm, bizim müştəri bazamız kimlər olub, necə olub, bugünkü gün vəziyyət necədir, hamısının analizini apardım. Və mənim analizimdə 3 əsas nəticəyə gəldim. Bugünə kimi bizi seçən sifarişçilərin 75% tikinti ilə məşğuldur. Onu deyim ki, doğru yoldasınız. Yəni, memarlıq və dizayn çox gözəl fakültədir, çox gözəl işdir və bununla da böyük nailiyyətlər əminəm ki, qazanmaq olacaq. Bir də bizim digər sahələrimizlə dizayn və memarlığın ortaq bir cəhətini tapdım. Bununla mən düşündüm ki, bəli, biz bu işi bacararıq. Bundan öncə necə ki, geyim sektorunda öz imzamızı atmışdıq, sözümüzü demişdik, bizə qarşı çıxanlara rəğmən müəyyən dərəcədə uğurlar qazanmışdıq, eləcə də burada uğurlar qazana biləcəyik. Bir də başqa bir cəhətdən də bizi bura həvəsləndirən bir his var idi, hansı ki, Rüfət bəy də onun şahidi olmuşdu. Biz geyim mağazamızın dizaynını eləyəndə, daha doğrusu təmirə başlamamışdan öncə, onun dizaynı bizim özümüzün tərəfindən olmuşdu. Yəni, biz araşdırmalar eləyib, fikirlərimizi topluyurduq. Bəli, mən memarlığı oxumamışam, bəli, mən bundan bağlı bir fikirlərim yoxdur. Amma istədiyimizi vizualizatora çatdırırdıq və o onu həyata keçirdirdi. Yəni, elektron formada bizim qarşımıza qoyurdu. Və mağazamız açılandan sonra geyim mağazası. İndiyənə qədər də gələn hər bir qonaq, müştəri birinci soruşur ki, mağazanın dizaynını kim eləyibdir? Bu da bizə bir motivasiya verirdi, bu da bizə bir həvəs verirdi ki, bəli, biz bunda hardasa uğurlu ola bilərik. Sonrakı günlərdə biz artıq portfoliomuzu hazırladıq, yavaş-yavaş PR işlərinə başladıq, hansı ki, bunun üçün bizə heç bir vəsait lazım deyil idi. Zatən media şirkətimiz var idi. PR-ına başladıq və bu müddət ərzində bəzi proyektlər hazırlamışdıq, dizaynını başladıq. Şirkətin logosunu yaratmağa, paylaşımlar eləməyə olduqca böyük maraq gördük. Düşündük ki, biz artıq bunu ofisiallaşdırmalıq, biz geyim mağazasında bunu eləyə bilməliyik. Bu proseslər hamısı geyim mağazasında gedir, çünki geyim mağazası zaten işləmir. Sabahları bir müştəri bizə gəlmək istəsə, bizim yəni, geyim mağazasında onu qəbul eləyə bilmərik. Həminki dövrdə böyük bir risk idi, bilmirik sabah nə olacaq, nələr baş verəcək, amma ya ölüm, ya da qalan məsələsi idi. Ya biz həmin ofisi təmir eləyib, və təmir də biz sadə eləyə bilməzdik, normal bir şey eləməliyik, çünki sən adıvı qoymuşsan kəngərli, yəni bizim bir lüks damğamız var da, bunu gərək haqqını verək. Başladıq, uğurlu alındı, təmirimiz bitdi, o vaxtı motivator verilişinin mən birinci qonağı olmuşdum və qərar verdim ki, bizim ofisimizin də birinci qonağı məhz Rüfət bəy olacaq. Allah insanın qarşısına hər zaman yaxşı şeylər çıxartmır. Mən bu məntiqlə irəli gedirəm ki, ən çətin həyatında baş verən bir şey belə mənim xeyrimə doğru dəyişilməlidir. Çünki Allah bunu mənim qarşıma çıxardır. Bilmirəm, mən danışdığım bizim bu qısa hekayədən nə anladınız, nə başa düşdünüz. Amma şəxsən mən 3 nəticəyə gələ bilərəm. Bu nəticələri də mən istəyərdim, sizin özünüzdən eşidim. Əgər bizim fikrimizlə uyğun hər hansısa bir tələbələr olsa, mən istəyərdim ki, o tələbə bizim şirkətimiz tərəfindən 3 aylıq kurs alsın və əgər istəyərsə də əmək haqqı ilə işə biz onu qəbul edək. Çox sağ olun. Dostlar, dinlədik Cəlal bəyi, bir daha təşəkkürlərimizi bildirdik dəyərli fikirlər üçün. Mən istərdim Sakit bəyin video çarxına keçid eləyək, daha sonra söz verim Sakit bəyə. Biz elə bir ki, qara mühasibədən şəffaflığa adım atan bir
mexanizma içərisindəyik. Zaman kəsidir. Yəni bu həqiqətən belədirmi? Yəni bunun qarşılaşdırması sizdə varmı? Çünki siz dövriyəni dediniz, Türkiyənin hər halda turizm gəliri 25 milyard dolara yaxındır. Bu hekayələrdə danışırdı, ne? Mənə kredit verdiniz, bilə attı falan. Zibilə saldın hani. Hər kəsin öz yoğunluğuna görə aldığı bəzi timsallar, bəzi örnəklər var. Qardaşlar, El Chapo, Escobar, Mescobar məsələsi. Azərbaycan mafiyası neyse biz Amerikada. Yo, yo, yo. Çox gözəl bir... Bu hətta... Bravo. Halal olsun. Salam aleyküm uşaqlar. Mən Sakit Səmədov, dəstək firmasının idarəetinin sədriyəm. Biz programlaşdırma işi görürük. Program təminatı işi görürük. Eyni zamanda da balaca-balaca bir iki dəyişimiz var. Bir Özbekistanda ofisimiz var, İngiltərədə ofisimiz var. Balacadır, hə. Bir də bir mebel işində başlamışıq pandemiya dönəmində. Türkiyədə də kənd təsərrüfatı ilə dəmirçəlik işimiz var. Mən bura sevə-sevə dəvətə görə əvvəla təşəkkür edirəm. Sevə-sevə gəldim, çünki sizin oturduğunuz yerlərdə zamanda biz otururduq və mən qürbətdə təhsil almışam, Türkiyədə təhsil almışam. Təxmin 16 il İzmirdə yaşamışam. Tələbəliyin nə olduğunu və nələri səhv, nələri düz elədiyimi çox yaxşı bilirəm. İstəyirəm, mən sizinlə əslində onu paylaşım. İş həyatında müvəffəqiyyəti də paylaşacağım, amma insanlar uğuru çox pulu olmaq, çox yaxşı maşına minmək, çox gözəl geyinmək, markalar içində dolaşmaq, hər gün bir yerdə, karaoke-də rahat-rahat pul xərcləməkdə görə bilər. Mən isə uğuru elə görmürəm, təəssüf ki. Uğuru həyat anlamında bir bütün olaraq dəyərləndirə bilməsəniz, nə ailə saadətiniz olar, nə evlat sevginiz olar, nə də vətənə bir faydanız olar. Mən həyatda bir çox şeyi yarımçıq bıraxmışam və yarımçıq bıraxdığım məsələlər hamısı mənim həyatımda nə isə bacara bilməyəcəyimin göstərgəsi olur. Örnək, ingilis dili kursuna başlayıb yarıda bıraxan nə qədər tələbə var? Əlini qaldıra bilər? Gözəl, gözəl. Örnək, oxuduğunuz kitab maraqlı deyil deyib kənara attığınız nə qədər uşaq var? Əlinizi qaldıra bilərsiniz? Bəli, bəli. Demək ki, siz, əziz və dəyərli qardaşlar da, mən yetimə oxşuyursunuz. Yəni, hamımız bir-birinə oxşuyuruq. Amma bu çox balaca bir məsələ deyil, gənclər. Mən buradan qətiyyətlə sizlərə xahiş eləyə bilərəm, yalvara bilərəm, çünki bizim gələcəyimizsiniz. Siz özünüz özünüzə bacarıqsız olduğunuzu ifadə edirsiniz. Yarım bıraxdığınız hər şey bir gün sizə böyük problem olaraq dönəcək. İngilis dili öyrənmək çətin bir məsələ deyil, amma yarım qoyduğunuzdan ötürü bir daha başlayanda bu dilin öhdəsindən gələ bilməyəcəyinizi sizə sizin özünüz deyəcəksiniz. Ən böyük əngəl sizin özünüz özünüzə bacara bilməyəcəyinizi deməninizdir. Siz indiki yaşınızda atacağınız bir addım, mənim yaşımda atacağınız 100 və 1000 addıma bədəldir. Siz indi bu yaşda bir çox mövzunu özünüzə məcbur etmədiyiniz müddətcə nə xarakter şəkillənə bilər, nə də inkişafınız şəkillənə bilər. İnsan çətinlikdə olduğu zaman özünə məcbur etdiyi və əməl etdiyi hər şey onun inkişafına birbaşa katkı sağlayır. Heç bir işinizi yarım bırakmayın. Açdığınız kitap çok zevkli olmasa bile tamamlamaya çalışın. Ya da doğru kitabı evvelden seçin. Dil kursuna başladığınız yerde memnun olmadığınız kurs, memnun olmadığınız müəllim, memnun olmadığınız ortam olsa bile tamamlamaya çalışın. Bunu niye dedim? Bir çox tələbə, çoxu deyir ki, Azərbaycanda oxuyuram. Müəllimlər köhnə bilgilərdir. Bu universitetdə nə var onsuz da? Mövcud durumla məmnun olmadığınız üçün inkişafınızdan da məmnun olmayacaqsınız. Universitetiniz xaricdəki universitetlər kimi kampus da böyüklüyündə olmaya da bilər. Amma bu olmayanlar içərisində siz sadəcə bardağın boş tərəfini görəcəksənizsə,
dolu tərəfini görmə ehtimalın yoxdur. Bu bardaq, stəkan, içindəki su. Siz bura odaqlandığınız müddətcə bu suyu içə bilməzsiniz. Siz sadəcə neqativə kökləndiyiniz müddətcə siz özünüz həyatdan xoşbəxt ola bilməzsiniz. Siz bu bardaq içərisindəki doluyu görüb, bundan yola çıxaraq bütün bardağı doldurmanız gərəkir. Bunu niyə dedim? Mən gənclərin dijital aləmdə sərf elədikləri zamana baxdığım zaman ürkürəm. Əvvəl 3 saat Facebook, Instagramda, YouTube'da, seriallarda onu sevdi, bunu sevdi, bunu likeladı, burada şəkil çəkdi, burada paylaşdı, burnu uzun düşdü, burnu balaca düşdü, gözəl düşdü, çirkin düşdü, əla idi, pis idi yorumlarıyla 8 saat vaxt sərf edilirmi dijitalda? Hal-hazırda 3 milyon yarım insan Instagramdadır. Milyon 700 insan Facebook'dadır, milyon 700 de TikTok'dadır. Demirəm olmuyor. Olur. Ama bunun sizi yutmasına imkan vermeyin. Ben bir sahipkaram. 3-4 işim var. Burada ortaklarım da var. İnsan 3 işi çok yaxşı bacarsa, maddi olarak da, mənəvi olarak da ulaşmayacağı nöqtə yoktur. 1. Planlama. 2. Məlumatlandırma, 3 icra, daha sonra isə kontrol. Planlama, məlumatlandırma dedim, 3 önəmli xəstəliyi də deyim. Cahillik, kasıblıq və ixtilaf. Əgər siz sadəcə danışırsınızsa doğrunu bir məna ifadə eləmir. Tətbiq edirsinizsə bir məna ifadə edir. Tətbiq etdiyinizi təqib edirsinizsə bir məna ifadə edir. Yəni, doğrunu bilmək önəmlidir. Bildiyini tətbiq eləmək önəmlidir. Tətbiq etdiyini təqib eləmək önəmlidir. Sahib olduqlarınızın qədrini bilmədiyiniz müddətcə sadəcə həyatda şikayət edəcəksiniz. Var olan sağlığınız vacibdir. Mənim qardaşım var, əngəllidir. İstərəm mənə qardaşım deyib sarılsın. Bizim həyatımız garanti deyil. Sabah qolumu, əlimi, gözümü itirə bilmək ehtimalım var. Sizə bu imkanı verən ananızı, atanızı əsla unutmamalısınız. Sahib olduğunuz sağlığınızı əsla unutmamalısınız. Verilən zamanınızı əsla unutmamalısınız. Bunun da ötəsində indi bizə əmanət olaraq verən şəhidlərimizi və qazilərimizi əsla unutmamalısınız. Həyatda sizə uğurlar arzulayıram. Sağ olun, var olun. Təşəkkürlər Sakit bəy. Dostlar, sözü Rüfət müəllimə verməmişdən öncə tədbirin açılışında vurguladığımız hədiyyə belə deyək, sessiyası başlayır. Biz artıq başlaya bilərik məncə. Cilanar Quzadəni dəvət eləmək istəyirəm səhniyə. Motivator komandasının əməkdaşı. O sizə daha ətraf. Hər birinizi salamlayıram. Heç kim hələ ki Motivator və Çəngəlli bəyin səhifəsini takib eləməsin. Biz 5 dəqiqə vaxt verəcəyik. Siz 5 dəqiqə ərzində hər iki səhifəni takib eləyəcəksiniz. Oradan 5 nəfəri seçəcəyik və həmin 5 nəfər səhər yeməyinə dəvət alacaq. Cəlal bəylə, Rüfət bəylə və Sakit müəllimlə səhər yeməyində olacaqlar. Motivator Azərbaycan. Motivator Azərbaycanın son postuna hamı komment yazır və hər üç səhifəni takip edir. Zəhmət olmasa həmin şəxs yaxınlaşsın səhniyə. İkinci qalibi seçirik. İbrahimov Rauf yazılıb. Zəhmət olmasa telefonu da götür, yaxınlaş. Seçirik. Paşa Qurbanov. Zəhmət olmasa Instagram səhifənizi açın və hər üç səhifəni izlədiyinizi göstərin. Düzdür. Keçin zəhmət olmasa. Son iki qalib. Mahmud Bayramov. Zəhmət olmasa səhifənizi açın və son üç takip edədiyinizi göstərin. Son bir nəfər. Görə o şanslı insan kimdir? N
@abbasova. Zəhmət olmasa Instagram səhifənizi açın və hər üç səhifəni izlədiyinizi deyin. Hər beş qalibimizi təbrik edirik. Səhniyə yaxınlaşın, bir foto çəkin. Ay bala, qıraqdan su içmə demədim ha bala. Artıq bu cümləni övladlarınıza deməyə ehtiyac qalmayacaq. Bizim sizə şad xəbərimiz var. Övladınızın sağlamlığını düşünürsünüzsə, şəbəkə suyunun təmizliyini bizə həval edin. Necə ki bunu Dünya Karatesinin qara brilyantı Rafael Ağayev etdi. Eksklüziv sifariş ilə Türkiyədə istehsal olunan və Rafael Ağayevin adına həsr olunan Black Diamond su filtrlərini sifariş etmək üçün elə indi müraciət edin. Nəqd pulunuz yoxdursa, o da problem deyil. Artıq avadanlıqları ilkin ödənişsiz, faizsiz, komissiyasız, üstəlik daxili kredit şərtləri ilə, həmçinin müxtəlif taksit kartları ilə da əldə edə bilərsiniz. İndi zəng et. Kampaniya məhsul bitənə kimi etibarlıdır. Telefon 055-255-9989. Inline az. Bayaq bir başımıza gələn hadisənin mən xülasəsini elədim və sıfırdan bu işi həqiqətən də çətinlikdən başladıq, necə başladıq, bunu sizə danışdım. Ona görə istəyərdim bilim ki, bu danışdıqlarımızdan nə anladınız və nə nəticəyə gəldik, bunu öz həyatınızda necə tətbiq eləyə bilərsiniz? Siz seçin də adamlar, zəhmət olması, tələbələr. Bəli, sizin də dediyiniz kimi səhv eləyə öyrənirik. Mən ən çox öz səhvimizdən çox başqalarının səhvinə baxıb öz səhvimi getdikcə düzəldirik. Yəni, mən buna inanıram. Əlbəttə ki, sizin də dediyiniz kimi, İnsan səhv eləyə özünü inkişaf elətdirir. Bu bir mənalıdır. Yəni, bir işə inanıb başlamışıqsa, onu axıra kimi sonuna çatdırmalıyıq. Yəni, biz vazgeçməməliyik həmin işdə. Özümüzü məcbur etsək də, yəni, nəticəsi yaxşı da ola bilər, pis də ola bilər, amma yəni, yarıda qoymamalıyıq. Axıra kimi getməliyik. Mən Cəlal bəyin bu hekayəsindən bu nəticəyə çıxdım ki, yəni, insan həyatında bir yola başlayırsa, o yolu sonuna qədər getməlidir. O yolda bütün çətinliklərə rəğmən o yolu sona çatdırmalıdır və bu yolda təbii ki, bu çətinliklərdən keçmək üçün özünə yaxşı bir dost, yol yoldaşı seçməlidir. Salam, ilk öncə özümü təqdim edim. Mən Memarlıq və İnşaat Universitetinin 3-cü kurs tələbəsi Aysu Abdullazadə. Sizinlə bir auditoriyada olduğum üçün çox xoşbəxtəm. Belə deyim, biznesə olan marağım çox yüksəkdir. Mən belə düşünürəm ki, biznesdə ilk addımı atmaqdan heç vaxt qorxmamalıyıq. İlk addım həyatımızda çox şey dəyişir. Bayaq Cəlal bəyin dediyi kimi, ilk addım bizi həm neqativə sala bilər, həm yüksəlişə artıra bilər. İlk addımı atsam, iş düz gəlsə, uğur qazanmış ola bilərəm. Əgər işim tamamilə səhv getsə, onu analiz edib, harada səhv etdiyimi öyrənmiş olaram. Bununla yanaşı, üçüncü olaraq mənə görə öyrənmək və öyrətməkdir. Öyrənmək, məlumat vermək və öyrətmək. Mənə görə biznes bundan ibarətdir. Dinlədiyiniz üçün təşəkkürlər. Bizim Dadaşso Business School-da Biznes Akademiyası proqramı var. 4-cü gün 11-ci qrupla dərslərə başlayırıq. Nahid xanımın nömrəsini alarsan, mən o proqrama hədiyyə elədim onu. Xeyirli olsun. Bu dəqiqə 1000 manat qabaqdasan. Əvvəlcə gəldiyiniz üçün hamınıza təşəkkür edirəm. Mən 11 yaşımdan bəri montajla, video çəkilişləri ilə məşğul oluram və idealım sizin kimi biri olmaqdır. Mən hər dəfə montaj elədiyim zaman, video çəkdiyim zaman üzüldüyüm vaxtlar olur, yaxşı çəkə bilmədiyim, yaxşı montajlaya bilmədiyim vaxtlar olur. Və daha sonra sizin də çəkdiyiniz videoları görürəm və siz də sıfırdan təbii ki, dronlarla və keyfiyyətli kameralarla başlamamısınız. Və özümə motivasiya yaradıram ki, inşallah gələcəkdə sizin kimi Azərbaycan çapında bir videograf, montajör və yaxşı bir insan olaraq. Belə bir sual vermək istəyirəm. İnsan bir xüsusi yaş səviyyəsinə gəldikdə artıq qərar verməlidir ki, mən indidən sonra həyatıma hansı yolla davam etməliyəm. Sizin həyatınızda hansı dönüş nöqtəsi baş verib ki, digər sahələr yox, tam biznes. Yəni, Rüfət müəllim dedi ki, gömrükdə olmalıydım. Niyə məhz gömrük yox, biznes? Gömrüyü bitirmişəm. Uzun müddət şarlıq evində afisant işləmişəm. Yəni, təkrarçılıq olmasını var edə danışmadım. Və çox insan deyir ki, indi bunlar necə gəlib oturublar. Və çox adam var ki, hər dəqiqə gələcəkdə bir 3 ilə, 4 ilə, 5 ilə istəyərlər ki, hansı bir universitetdə bizim kimi nəsə danışsınlar, bölüşsünlər. Düzdür mü? Elə bir insan var əli bizdə. Bir dənə zəhmət olmasa, elə insan varsa, bir dənə əl qaldırmaq yox, bir dənə ayağa qalxsınlar. Baxın, bu insanlar kimdir? Yadda saxlayaq bu insanları ki, gələcəkdə bu insanlarla biz böyür-böyür oturacaq da.
Yəni görün bu gün nə qədər insan var ki burada. Çox istəyərdi ki, gəlin özünüz özünüzü alqışlayın. Həqiqətən halal olsun sizə bizim gəncliyə ki, bu günləri siz bizim kimi gələcəkdə çıxış eləmək istəyirsinizsə, bu bizim bizim uğurumuzdur da bugünkü günləri. Çünki hələ bir sahədən gəlib bura və ofisant işlədiyim vaxtı ofisantlıqdan qabaq mən qapıda dayanırdım orada. Qapıda durduğum vaxtı tanımış simalar gəlirdi. Tanımış simalar gələndə aydın məsələ qapıda dayanmışamsa onları nə etməliyəm? Qapısını açmalıyam. Mən həmişə qapaçanda o girirdi, yəni çıxan tanımırdılar da, mən bir qapıda duran bir cavan kimi baxırlardı mənə istər-istəməz. Və həmişə qeyd edirdim ki, vaxt gələcək, inşallah sən məni tanıyacaqsan. İlk öncə salamlayıram hər birinizi. Çox sağ olun, bura gəldiniz, bizə belə maraqlı motivasiyaları, təlimlər keçdiniz. Sizin işlərinizi 2019-dan bəri izləyirəm. İlk öncə çox da belə videoqraflıq deyil də, fotoqraf işləri ilə məşğuldunuz. Yəni video işlərinə son 2 ildə hardasa belə çox daxil olmuşsunuz. Yəni həqiqətən hər birinizin motivasiyası olsun, həyat yolunuz olsun, çox gözəldir, ilham vericidir. Sadəcə mənim özümə bir sual maraqlıdır. Sizin hal-hazırda 3 biznesiniz var da, demək olar ki. Həmin 3 biznesdən hansı sizə daha belə xoşdur? O biznesdən işləmək sizə daha zövq verir? Yəni bunu bilmək istəyərdim. Çox sağ olun. Maraqlı sualdır. Təşəkkür edirəm suala görə. Artıq getdik başqa bir boyuta suala cavab veririk. Əslində mən fotoqrafiya sahəsində heç bir sıxıntıdan və yaxud çətinlikdən başlamamışam. Bu mənim bir hobim olubdur. Çəkiliş sahəsi, ümumiyyətlə media sahəsi. Deyə bilməzdim, onları digərlərindən ayırıram, amma onu özümə də sənət bilmirəm. Məndən soruşsalar kimsən və yaxud da gələcəkdə özümə elə inkişaf elətdirmək istəyirəm ki, övladımdan soruşanda atan kimdir deməsinlər ki, videoqrafdır. Amma media sahəsi mənim tamamilə sevdiyim bir peşədir, hobbimdir deyə gördüyüm ən çətin işlərdə günlərlə gecələr biz yatmırıq, çətin böyük işləri öz öhdəmizə götürürük, hansı ki altından çıxmaq da çətin olur, amma heç bir mənə çətinlik kimi gəlmir. Sevirəm sadəcə olaraq bu işi. Salam, öncəliklə xoş gəlmişsiniz. Mənim sualım Cəlal bəyə olacaqdır. Cəlal bəyin də vurğuladığı kimi 11 il öncə, yəni bu yerə gəlib çatsın. Yəni bilmək istəyirəm ki, mənəvi dəstək oldu sizə, yoxsa tək özünüz gəlib bu yerə çatsın? Dayı-dayım var idi, yoxsa yox? Yaxşı sualdır bu əslində. Yəqin ki, çox adama maraqlı olubdur. Bəzən olur ki, Rüfət bəyin səhifəsində bir nəfər yazmışdı mənə. Yazdı ki, mən sizin verilişinizi gördüm və sizə biznes təklifim var. Mən orada qeyd eləmişdim ki, əgər kimsə mənə biznes təklifi versə, biznes plan versə, bu ağıllı fikir olsa, niyə də yararlanmayaq? Qardaş mənə 10 milyonluq bir layihə qoydu qabağıma ki, qardaş mən bunu dedim, nə eləmək istəyirsən? Dedi, market açmaq istəyirəm. Əvvəla salamlamaq istəyirəm. Bu universitetə həqiqətən, necə deyim, sizin sayənizdə girmiş sayılıram. Çünki mən özüm dizaynerliyi, yəni sizdən görüb, sevib bu sahəyə seçmişəm. Özüm həm də fotoqrafla da məşğul oluram. Yəni gələcəyim həqiqətən sizin kimi olmağını çox-çox istəyirəm. Bu həyatda ən çox örnək aldığım insanlardan birisiniz. Hətta tək insansız bunu demək istəyirdim. Çox təşəkkür edirəm. Siz bu sənətə əgər yiyələnirsinizsə, əgər ki təhsil alırsınız, əminəm ki məndən də uğurlu olacaq. Sadəcə olaraq mənim sizə verə biləcəyim tövsiyələr olar da ki, heç vaxt qorxmayın, öz üzərinizə çalışın, istər internet, istər universitet, maksimum məlumat toplayın. Diqqət, əgər verilişlərimiz sizə motivasiya verirsə və gənclərimiz üçün faydalı olmasını düşünürsünüzsə, kanalımıza abunə olun, verilişləri bəyənin və çalışdığınız qədər çox yerdə paylaşın. Yalnız bu halda videolarımız trendə düşə bilər və hər bir yerdə daha çox insana fayda verə bilərik. Hədiyə sessiyamız bitdi. Ümid edirəm, hər kəs razı qaldı. Mən öz spikerlərimizə təşəkkürlərimizi bildirirəm belə dəyərli təşkiflər elədiklərinə görə tələbələrimizə. Mən sözü vermək istəyirəm Rüfət müəllimə. Motivator Azərbaycan layihəsinin qurucusudur. İş adamı, biznesmen. Nə qədər danışsa o qədər azdır. Özü bizə danışıb, öz haqqında, işləri haqqında. Ancaq mən istərdim sizlərə də danışsın və həqiqətən xəbərdar olasınız olanlardan. Buyurun. Deməli, hər birinizi salamlayıram. Mən çox qısa danışacağım, çünki bizim dostlarımız, həm Cəlal bəy, həm Sakit bəy bu günləri o qədər dolğun danışdı. Mən istəmərəm ki, həm də vaxt bir valıcı, bizdə qısa qalıb istəyirəm, vaxtımız olsun sual-cavaba. Çünki burada çox insanlar var ki, həqiqətən həyata təzə başlayırlar.
addımların edirlər və çox suallar olacaq ki, ümumiyyətlə, necə etmək olar. Bir neçə il bundan qabaq demək olar ki, bizim oxuduğumuz vaxtlarda belə bir konferanslar, belə bir tədbirlər olmurdu. İstər-istəməz də sosial şəbəkələr də yox idi. Ona görə bizim üçün inkişaf etmək çox çətin idi. Sizin üçün bugünkü günləri elə bir şərait yaradılıb ki, həm dövlət tərəfindən, həm ümumiyyətlə, dünya hər gün inkişaf eləyir və addımlayırıq da hər gün. Ona görə də bugünkü gün uğurlu olmaq sizin öz əlinizdədir. Biz sadəcə olaraq vasitəyik ki, hansı ki tam demək olar ki, necə deyim, çalışırıq ki, gənclərimizi düzgün yola aparaq. Və bunun üçün də bizim platformamız yaranacaq, o barədə sizə məlumat verəcəklər. Hansı ki, o platformada iştirak edən insanlar bugünkü gördüyünüz bonuslarla, hansı ki, bonus üstə burada demək olar ki, mübarizə gedirdi, fikir verin də aktivliyə. Və mən çox şadam ki, ümumiyyətlə, motivator layihəsi olmaqla ki, biz 3 il, 4 il bundan qabaq bir layihəni başlayanda bizim ilkimiz Cəlal Kəngərli idi. Biz Cəlal bəy ilə oturduq ofisdə tanış olduq və layihəni təqdim elədim və layihə xoşuna gəldi. Və ondan sonra Cəlal bəyin bizlə bir yerdə 3-4 yəni verilişi var ki, hansı ki, başqa-başqa layihələrlə biz onu təqdim edirik. Və mənim üçün çox xoşdur ki, bugünkü gün Azərbaycan gənci, biznesmeni, orada da bir söz var, bilab birinci verilişdə. Mən deyir, videograf deyiləm, mən fotograf deyiləm, mən biznesmenəm. Fotograf deyiləm mən biznesmenəm. Və Cəlal Kəngərli olaraq bu sözünü bu 3 ildə, 4 ildə çətinliklərə baxmayaraq öz keysini sizə danışdı, hansı çətinliklərdən keçib və bugünkü günləri pandemiya dövründə öz biznesini yaratdı və o biznesdə də özüm şahid olmuşam, çəkilişini eləmişəm, remontunda da olmuşam bugünkü günləri. Ona görə, yəni, gəlin hər iki spikerimizi alqışlayaq bugünləri burada olduğuna görə. Və Sakit bəy də uzun müddətdir ki, bizlə dostluq eləyir. Bizim Motivator layihəsində bizim podkastlarımız var və sizə məsləhət görürəm ki, bu podkastlardan da yararlanasınız. Çünki orada hər iş yerindən, yaxud da hər sahədən insanlar var ki, hansı ki sizin üçün çox vacibli informasiya ala bilərsiniz və gələcəyinizi qura bilərsiniz. Bugünkü gün qabiliyyət bütün insanların nə qədər qabiliyyətli olduğunsa hər yerdə sən uğur qazanacaqsan. Siz seçiminizi edibləri gəlmişsiniz bura. Və burada bizim çıxışımızı izləyirsiniz. Və gələcəkdə nə bilmək olar, hansısa birimizin sözü, hansı birimizin cümləsi, hansı birimizin yolu. Ümumiyyətlə, bizlə tanış olmağımız. Bugün Cəlal bəy işlə təmin, yəni ki, praktika ilə təmin elədi. Və nə bilmək olar ki, bu insanın gələcəkdə hansı uğur əldə eləyəcək. Yaxud da Sakit bəy hansı bir insana kurs verdi və nəyəsə təmin elədi. Və insanın və vaxt gələndə bir neçə il keçəndən sonra onu biz görəcəyik. Burada oturan insanların uğurlarını. Və burada oturmayan, yəni başqa yerdə olan insanların, hansı ki, ola bilər ki, burada oturan indi-hal-hazırda o qədər insan var ki, uğurlu insanlardır ki, bizim uğurumuzdan da artığını qazanacaqlar və yüzlərlə, minlərlə insanı işlə təmin edəcəklər və sən həmin ki insan o svetoforda dayananda, inşallah ki, bahalı maşında oturanda, əlində bahalı telefon olanda və özünü yaxşı hiss eləyəndə ki, mən bir neçə il bundan qabaq həmin kursda idim və həmin adam, hansı ki dostun, yaxının, dedə ki, mənim nəyim lazımdır o kurs, nəyə? Mən nə edə biləcəm? O həmin o svetofordan keçəndə ona deyərsən ki, vaxtında bu tədbirə gəlmək lazım idi. Ona görə mən sizi alqışlayıram. Halal olsun sizə, bizim gənclərə və bizim gəncliyimiz get-gedə daha da çox inkişaf eləyir. İnşallah ki, biz də çalışacağıq ki, bizim dostlarımızla, ümumiyyətlə bütün bizim partnyorlarımızla bundan sonra da universitetlərdə olan təlimlərimizi daha da artıraq biz də sizdən olmuşuq. Vaxt olub biz də oxumaq. Ümumiyyətlə iqtisadiyyat universiteti bitirmişəm, Gömrük fakültəsini. Gömrük hara, bura hara. Mən sizin gömrük olmalıydım. İndi hal-hazırda gömrük formasını giyməliydim. Bir də ən vacib olan məsələləri mən sizə tövsiyə edirəm. Onu da həmişə, yəni özünüzdə onun, yəni bilin də, valideynlərinizin qədrini bilin. Valideynlərinizin yanında olun. Nə qədər vaxtınız var ki, valideynlərinizlə keçin. Çünki valideyn elə bir şeydir ki, biz valideynsiz qalanda qocalmağa başlayırıq. Ona görə çox sağ olun və sual-cavaba keçə bilərik mənə gəlir ki, çünki mənə gəlir ki, ən maraqlı hissələ sual-cavabdır. İlk öncə sizi salamlayıram. Həqiqətən bu təlim çox mənə motivasiya verdi. Sizə sual vermək istəyirəm. Yəni, dostluğa aid bir sual olacaq bu mənə. Siz biznesdə ilk addımlarınızı atanda sizin yanınızda dost olub mu, olmayıb mu? Və yaxud da sizi yarıda qoyanda özünüzü necə hiss eləmişsiniz? Əlbəttə ki, dost olub, amma təəssüf ki, biz biraz... Daha doğrusu, mənim fəlsəfəm odur ki, eşq və dostluq nə uzarlıq, nə məsafə, nə çətinlik tanımamalıdır. Sözlə dost olmaqla, əməllə dost arasında çox böyük fərq var. Dostluğa çox böyük düşüncə verən, hətta dostluğu eşqdən üstün tutan bir adam idim. İndi o adam deyiləm. Həyatımda bir dəfə sevirəm demişəm və evlənmişəm.
ve dostluk düşüncesinde de... Bravo! Qətiyyətlə buradaki kişilərə xüsusilə deyirəm ki, xanımlar qulağı ilə inanır. Sevirəm deyib başqa sui-istifad çox yanlışdır. Sevirəm kəlməsi dəyərli və qiymətlidir. Sevirəmin arxasında getməyən mərd bir kişi ola bilməz. Bu qətiyyət. Dostluq nöqtəsində də mən 17, 20, 30, 50, 100, 1000 dənə dostlarımız olub və mən çox aldanmışam. Bütün ortaklığımız olub, gücümüzü qoymuşuq, amma olmuyor, amma olmuyor. Yahudilərin gözəl bir sözü var, deyir ki, siz deyir, araq süfrəsində şərik olursunuz, məhkəmədə düşmən olursunuz. Dostunuz bilə olsa, ortaklık şərti bilə qeydiyyatlı olmalıdır, yəni yazılı olmalıdır. Mən sənə güvənirəm. Sən cansan, ciğərsən, o çətin nöqtə gələndə o canciyərlik qalmır. Bildiyin şeytanlıq, bildiyin çirkəfli işin içində çıxır. Və hər zamanda itirən o mərhəmətli olan adam olur. Lənət olsun, geçsin 5, geçsin 10, geçsin 15. İtirə bilərik, problem deyil. Bu duyğuda olan insan itirsə də qazanacaq, o ayrı. Çünki həyat təcrübələrlə sənin sırtından vuranların kim olduğunu bilməklə geçir. Amma niyə kəli olsun? Yəni bunun qaydası qanunu var. Bərabər ağlayıb, bərabər gülüb, bərabər çiyin-çiyinə verə biləcəyin dost varsa onu əsla itirmə yəni. Bir də mən əlavə eləyim. Onu əsla itirmə dediyi odursa, sarılın bir-birinizə sımsıqı. Hə, deməli, çox gözəl sualdır və bu dediyiniz sualla da çox insanlar gələcək illərdə rastlaşacaqlar. Biz bundan önce rastlaşmışıq da bu illər ərzində. Kimsə dostların itirib bu biznesdə də ümumiyyətlə bir yerdə iş qurublar, eliblər, şərikli eliblər. Şərikli ümumiyyətlə çox çətin məsələdir. Yəni hər adam onu yəni apara bilmir. Və burada mən sualım Sakit müəllimə, mən də sual vermək istəyirəm. Sakit müəllim, indi siz məni dost sayırsınız yoxsa yox? Mən səni dostdan ötə sayıram. Aha. Bir var dost. Aha. Bir var bərabər qədər yolu gedən davadaş. Yəni, yoldaş. Yəni mən səni həm dost sayıram, həm yoldaş. Söz verirsən mi bu millətin arasında, bu insanların arasında axıra kimi gedəcəksən? Elə bir ki, sevgili kimi mən söz verirəm ki, səni sevirəm. Yəni, yəni, mən, dedim, mən bunun sözünü burada hamının yanında deyirəm, amma bu qardaşıma söz verirəm, Rüfətə. O gördüyü gözəl fəaliyyətləri, yəni bu mənim üçün şərəf olar. Nəinki sənin üçün. Sən bizi dost olaraq qəbul edirsənsə, biz ömür boyu dostuq. Mənim üçün o şərəfdir. Çünki Sakit müəllimin, həqiqətən, o bildiyiniz kimi Sakit müəllim azizə dərs deyir. Ümumiyyətlə, məndən də çox tələbələrlə ünsiyyətdə olur və çox bir çox tələbəyə də kömək olur, heç kəsin xəbəri olmadan. Gəlin, Sakit müəllimi alqışlayaq bu gözəl insanı. Mən niyə görə deyirəm? Çünki həqiqətən insan biznesdə, mən istər vaxtlar olur, 3 il, 4 il, 5 il, çox insanlar onun yanında olur. Ancaq vaxt gəlir, müəyyən bir vaxt olur ki, insanlar onun yanından aralaşır, yəni uğurlu insanın yanından, hansısa bir səbəblərə görə. Ona görə Sakit müəllim, mən dedim ki, Sakit müəllim, bugünkü günlər biz bunu danışırıq, mən də danışıram, sən də danışırsan. Ümumiyyətlə, bu gənc, bizim işimiz gənclərləndir. Bizim işimiz gənclərə, yəni necə deyim, örnək olmaqdır. Və bu işdə bizə qazancdır, yəni istərsəm ikinci, üçüncü planda olan bir şeydir də, yəni gələcək planlarla bağlı. Ona görə sualı verdim ki, bəs bu axıra kimi bir 3 ildən, 4 ildən sonra bu gənclər bizi görməyəcəklər ki, biz ayrıldıq, yəni sən öz işində, mən öz işimdə. Sadə və səmimi olmağa, gözü görməyən ehtiyac sahibinə göz olmağa, qəlbi qırıq olanın qəlbini təmir etmək üçün niyyət etməyə, və eyni zamanda körün kör, topalın top, yarım qaldığı hər yerdə çaba sərf etməyə səmimi olaraq söz verirəm, səndən bərabər olacaq. Bir də qaldı ki, o inan məsələsinə ki, kimlər ki yanınızda idi, aydın məsələdə insan hər bir halda ailəsi yanında olur, uğur qazandın, qazanmadın, yəni ailə yanında olur. Sadəcə olaraq ki, yaxşı olar ki, uğur qazanasın ki, onları sevindirəsən. Qaldı ki, dostlara, illər ərzində dostların sayı, İstər-istəməz sən uğur qazandıqca uğurlu dostların sayı yanında artır. Çünki düşüncə olaraq, yəni sən eyni dalğada olmalısan. Yəni bugünkü günləri təsir olsun ki, mənim uşaqlıqdan böyüdüyüm, ümumiyyətlə bir-birdə vaxt keçirdiyim dostların çoxunu itirmişik. Yəni
Çünki niyə? Çünki fikirlər eyni olmur və onların fikri müəyyən bir vaxt keçəndən sonra sənə qarşı tam başqa cür olur. Uşaqlıq dövrü başqa cür olur, ancaq iş dünyası tamam başqadır. Bu dostlarım mənim bu arədə yəqin başa düşərlər. İş həyatımda dostun rolunu mən üç hissiyə bölərdim. Birinci, onu göstərərdim ki, elə dostlar olub ki, sənin hər hansısa bir uğrunda sevinməyibdi, onu vurğulamayıbdı. Amma problemlə qarşılaşanda öz zəngiləyib deyib ki, qardaş, belə bir məsələ var, eşitmişəm. Hansı ki, məsələn, qısa deyim də, bizim bir icarədə yerimiz var idi. Ora mən 10.000 manat icarə verib oranı götürmüşdü. Şəhərin tam mərkəzində idi. Oranın açılışı zamanı mənə təbrik eləməyən adam ora bağlananda mənə zəng edib dedi ki, eşitmişəm mağazanı bağlamısan. Belə adamlar çox olubdu. Və bu günlərdə var. Bu birinci, dırnaq arası dostlar. İkinci, hansı ki bayaqları mən də dedim, ətrafımızda elə ağıllı dostlar var ki, biz onlarla daima müzakirələr edirik. İlla ki, onun dediyi düzdür deyə bir şey yoxdur. Amma hər an ondan müzakirələrimiz aparıq və uyğun şeyləri çalışırıq ki, iş həyatımıza tətbiq edək. Bu adamlar birinci gündən də olubdur, indiyənə kimi də var. Amma elə bir dost və yoldaş da var ki, bu işlərin heç biri qurulmamışdan öncə, ta o avtomobil qəzası eləyəndən bu günə kimi mənim yanımda olubdur və iş həyatını artıq 14 ildir mən çalışıram da, başladığımız gündən tam 10 il sonra mən onun ailə həyatı qurulmuşam. O adam hələ də mənim yanımdadır və bəli, biz çin-çinə çalışırıq. Hər zaman ən çətin günümüzdə belə bütün çətinliklərin öhdəsindən mənə gəlir ki, birlikdə gələ bilərik. Biz öz təşəkkürlərimizi bildiririk. Mən istəyərdim sizin bir şeylərimizi bir də alqışlayaq, yüksək səslə.